Realın Avropa Bürosu efirdədir. İspanyada bu həftə sonu qeydə alınan infeksiya məlumatları ölkədə COVID-19 epidemiyasının yenidən artdığını deməyə əsas verdi. Ümumilikdə son 3 gündə mindən çox insanda bu virus yenidən aşkarlandı və ölkə rəhbərliyi də vətəndaşlarına bütün qaydalara əməl etməyə bir daha çağırdı. Arxayınlaşmayın dedi İspanlara. Bu virus hələ ki bitməyib və artaraq yenidən ölkədə davam edir. Bütün qayda qanuna isə rəayət eləməyin vacibliyi bir daha vurgulandı həmin müraciətdə. Son 24 saat ərzində isə xatırladım ki, İspanyada 414 nəfər yenidən bu virusa yoluxub, 3 nəfər isə ölüb. Fransada isə yeni başnazir Jean Castex'in hökuməti elan olundu. Həm hökuməti, həm də onun tərkibi. Fransanın yeni hökumətində 31 nazir yeni təyin olundu. Onlardan 14-ü kişi, 17-si isə qadındır. Əvvəlki hökumətdən kənd təsarifatı, ədliyə, daxili işlər və mədəniyyət nazirləri vəzifələrindən azad edildilər. Sabah isə Nazirlər Şurasının ilk iclası keçiriləcək Fransada. İngiltərə hökuməti isə mədəniyyət sektorunun xilas edilməsinə 1,7 milyard avro, yəni təxminən 1,6 milyard funt sterling məbləğində bir dəstək paketi elan etdi. Teatrlar, muzeylər, kinoteatrlar artıq hökumətdən maliyyə dəstəyi istəyə biləcəklər. Ölkə rəhbərliyinə görə bu Britaniya mədəniyyət sektorunda ən böyük bir dəfəlik sərmayədir. İngiltərənin mədəniyyət sektorunda 700 mindən çox insan çalışır və İngiltərənin mədəniyyət naziri sənəti və mədəniyyəti ölkənin ruhu adlandırır və bütün mədəniyyət müəssisələrinin ən qısa zamanda yenidən açılacağına ümid edir nazir. Xatırladım ki, ötən həftə yüzlərlə ingilis sənətçisi, musiqiçisi, musiqi qrupları hökumətdən maliyyə dəstəyi istəmişdilər. Çünki onlar koronavirus zamanı çox böyük böhranla üz-üzə qaldıqlarını da bildirmişdilər. Britaniya ulduzları Mədəniyyət Nazirliyinə göndərdikləri məktubda musiqi sektorunun Britaniya iqtisadiyyatı üçün çox vacib olduğunu bildirərək, hər il bu sektorun 5 milyard avro ölkəyə gəlir gətirdiyini də vurğulamışdılar. Britaniyanın COVID-19 mənzərəsinə baxsaq isə görərik ki, son 24 saat ərzində 352 nəfər bu virusa yoluxub, 16 nəfər isə ölüb Britaniyada. Və sonda Avropa Birliyindən də xəbərim var. Avropa Birliyinin bərpa fondu Avropa İttifaqının korona böhranından çıxarmaq üçün Brüsseldə təqdim olunan 750 milyard avro yardım fondunun artıq paylanacağını da açıqladı. Önümüzdəki həftələrdə yardım pulunun necə və hansı plan üzrə veriləcəyi müzakirə olunacaq və aydınlaşacaq. Bu həftədən etibarən isə Charles Michelin kompromis təklifi təqdim ediləcək və bundan sonra isə müzakirənin yeni bir mərhələyə qədəm qoyacağı da gözlənilir. Pulun hara, hansı ölkələrə və hansı şərtlərdə verilməsi əsas müzakirə mövzusu olacaq önümüzdəki həftə və bütün hallarda çox normal və hamının razılaşa biləcəyi bir təklif paketinin olacağına inanır Brüsseldəki deputatlar. Düşünülür ki, büdcənin bir hissəsi zəif bölgələr üçün xərclənəcək, bir hissəsi isə Avropanın COVID-19 zamanı qarşılaşdığı böhrandan çıxmaq üçün nəzərdə tutulub. Avropa Birliyi bütün məsələləri həll etmək üçün tələsir. Bunu ötən həftəki çıxışında Angela Merkel də demişdi. O bildirmişdi ki, önümüzdəki həftələrdə və bu ayın sonuna doğru bütün açıq qalan məsələlərin müzakirə edilməsi çox vacibdir və o, bunun tez bir zamanda reallaşacağına inandığını da bildirmişdir. Milli bərpa planının bu payıza qədər həll olunacağı gözlənilir. Çünki Avropa üçün sentyabr ayından etibarən çox mühüm bir mərhələ başlayacaq. Bax belə hələlik Avropadan olan ən son məlumatlar məndə bunlar idi. Siz isə realda qalın.